Info Xəbər kanalımıza xoş gəlmişsiniz. Erməni vandalizmçiləri kanalımızı şikayət edir. Hər kəsdən kanalımıza abunə olmağı, videonu bəyənib müzakirələr bölməsində böyük hərflərlə Qarabağ Azərbaycandır yazmağınızı xahiş edirik. Öncədən hər kəsə təşəkkürlər. Prezident İlham Əliyevin rəhbərliyi ilə Azərbaycan ordusu hazırda dislokasiya işləri apararaq mövqelərini möhkəmlədir. Beləliklə, tarixi torpaqlarımızdan olan Fərux kəndi də Azərbaycanın nəzarət altına keçib. Bu fikirləri reportu açıqlamasında Milli Məclisin deputatı Yeni Azərbaycan Partiyası İdarə Heyətinin üzvü Cavid Osmanov deyib. 44 günlük vətən müharibəsində Müzəffər Ali Başkomandan Prezident Cənab İlham Əliyevin rəhbərliyi ilə rəşadətli ordumuz tarixi qələbə qazanaraq 30 il müddətində işğala məruz qalan torpaqlarımızı azad etdi və ərazi bütövlüyümüz təmin olundu. Eyni zamanda Ermənistan diz çökərək, yalvararaq kapitulyasiya aktına imza atdı və beləliklə 10 noyabr 2020-ci il tarixində üç tərəfli Rusiya, Azərbaycan prezidentləri və Ermənistan baş nazirinin imzası ilə təsdiq olunmuş bəyanat imzalanıb. Bəyanata əsasən ərazilərimizin bir hissəsində tarixi torpaqlarımızda Rusiya sülhməramlı kontingenti yerləşdirildi deyə deputat xatırladıb. Onun sözlərinə görə Xocalı rayonunun Fərux kəndinin Azərbaycanın nəzarəti altına keçməsi növbəti tarixi qələbədə. Bu torpaqlar Azərbaycanın əzəli əraziləridir və bundan sonra da bütün o torpaqlar Azərbaycanın nəzarəti altında olacaq. Xüsusilə vurğulamaq istəyirəm ki, Azərbaycan prezidentinin nəyi, nə vaxt, necə edəcəyi sözləri indi öz yerini təsdiqləmiş olub. Uğurlu diplomatik siyasi yollarla artıq Fərux kəndi də Azərbaycanın tam nəzarəti altına keçmiş oldu. Rusiya Müdafiə Nazirliyi bütün dünyanın gözü qarşısında Ukraynanın ərazi bütünlüyünə qəsd etməsindən zərrə qədər utanmadan belə bir açıqlama verməsi nonsensdir. Bu sözləri hüquqşünas Ələsgər Məmmədli Rusiya Müdafiə Nazirliyinin bəyanatını şərh edərkən bildirib. Xatırladaq ki, Müdafiə Nazirliyi Azərbaycan Silahlı Qüvvələri üç tərəfli bəyanatın müddialarını pozaraq sülhməramların məsuliyyət zonasına daxil olduğunu iddia edib. Fərux kəndində Bayraktar ilə Dağlıq Qarabağ Silahlı Birləşmələrinin hərbi bölmələrinə 4 zərbə indirilib. Hazırda Rusiya Sülhməramlı Kontingentinin komandanlığı vəziyyətin həlli və qoşunların ilkin mövqelərinə qaytarılması üçün tədbirlər görür. Qoşunların çıxarılması üçün Azərbaycan tərəfinə müraciət göndərilib deyə bəyanatda qeyd olunur. Hüquqşünas bildirib ki, Rusiyanın bu bəyanatı həyatsızlığın son həddidir. 22 fevralda imzalanan və daha mürəkkəbi qurumamış Azərbaycan Respublikası ilə Rusiya Federasiyası arasında mütəfiqliyi qarşılıqlı fəaliyyəti haqqında bəyannamənin birinci maddəsini Rusiya Müdafiə Nazirliyinin bu açıqlamanı verənlərin gözünə soxmaq lazımdır. Mütəfiqlik bəyannaməsinin birinci maddəsi deyir ki, Rusiya Federasiyası və Azərbaycan Respublikası öz münasibətlərinin mütəfiqlik qarşılıqlı fəaliyyəti iki ölkənin müstəqilliyinə, dövlət suverenliyinə, ərazi bütövlüyünə və dövlət sərhədlərinin toxunulmazlığına qarşılıqlı hörmət, eləcə də bir-birinə daxili işlərinə qarışmamaq, hüquq bərabərliyi və qarşılıqlı fayda, mübahisələrin dinç yolla həlli və güc tədbiq etməmək və ya güclə hədələməmək prinsiplərinə sadiqlik əsasında qurular. Belə olan halda Rusiya nə haqlı Azərbaycanın müstəqilliyinə, dövlət suverenliyinə, ərazi bütövlüyünə kölgə salan, onu yox sayan ifadələr işlədə bilər. Necə sülhməramlı qüvvələrə məsuliyyət zonası Dağlıq Qarabağ Silahlı Birləşmələrinin bölməri ifadələrini işlədərək mütəfiq saydığı ölkənin ərazi bütövlüyünə qəsd edə bilər. Ekspert bəyanamənin 18-ci maddəsini də xatırladı. Burada yazılır. Rusiya Federasiyası və Azərbaycan Respublikası beynəlxalq terrorçuluq, ekstremizm və separatçılıq təhdidlərinə, transmilli mütəşəkkil cinayətkarlığa, silahların, narkotik vasitələrin və onun prekursorlarının qanunsuz dövriyyəsinə, insan alveri və informasiya kommunikasiya texnologiyaları sahəsində cinayətlərə eləcə də digər yeni təhlükəsiz çağırışlarına qarşı mübarizədə və onların neytrallaşdırılmasında səylərini birləşdirirlər. O zaman sual yaranır. Bəyanamənin 18-ci maddəsində bu ifadə kimə yönəlib? Əgər siz Rusiya-Azərbaycan ərazisində separatçılara, qanunsuz silahlı qruplara sahib çıxıb, onları bu bəyannamədən kənar tutacaqsınızsa, bu sənəd kim üçün öhdəlik yaradır?
deyə Məmmədli vurğulayıb. Hüquqşünas hesab edir ki, Azərbaycanın Xarici İşlər Nazirliyinin dərhal Rusiyanın Müdafiə Nazirliyinin rəsmi qaydada mütəfiqliyi bəyannaməsinə zidd davrandığı üçün öz açıqlamasını geri çəkməsini və bir daha Azərbaycanın dövlət suverenliyinə, ərazi bütövlüyünə və dövlət sərhədlərinin toxunulmazlığına hörmətlə yanaşmasını tələb etməlidir. Ayrıca 10 noyabr bəyanatında 4-cü maddənin dərhal işlənməsinə əks halda Laçın dəhlizinin də 4-cü maddə icra olunana qədər dayandırılacağını bəyan etməlidir. Bugünün şərtləri bu addımı diktə edir, deyə Məmmədli vurğulayıb. Rusiya sülh məramlarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstələrinin üzvləri arasında narazılıq artıb. Şəxsi heyət çatışmadığından günlərlə postlarda növbə çəkən yerli könüllülər ailələrini uzun müddətdir görmədikləri üçün etiraz edirlər. Xankəndidəki mənbələrdən verilən məlumata görə bu narazılığın qarşısını almaq və xəstələrin yerinə doldurmaq məqsədi ilə separatçı rejim yeniyetmə və yaşlılara forma geyindirərək onları postlarda durmağa məcbur edir. Bu göstərişə tabi olmaq istəməyənlər təqiblərə və təhqirlərə məruz qalır. Mənbənin dediyinə görə Əsgəran istiqamətində postlarda və qeyri-qanun erməni silahlı dəstələrin sığınacaqlarındakı acınacaqlı şərait səbəbindən xəstələnənlərin sayı da artıb. Dünyanın siyasi arenasında xüsusən son aylar baş verən dəyişikliklər Ermənistanı yenidən öz riyakar oyunlarını intensivləşdirməyə sövq edir. Məsələn, sürətlə dəyişən geosiyasi reallıqlar bugün Ermənistan üçün Rusiyanı deyil, qərb qütb ulduzuna çevirir. Halbuki çox yox, aylar öncə Ermənistan üçün prioritet məhz Moskva sayılırdı. Çünki Ermənistan hökuməti həmin dövrdə Kremli onu himayə edəcək qədər güclü hesab edirdi. Ermənistan dövlətinin siyasi xəttinin əsas istiqaməti isə məhz bu riyakar xislət üzərinə qurulub. Öz mənafiyi uğruna güclünün yanında dayanmış kimi görünmək. Yəni bunu Ermənistanın dünya siyasətində bir mövqeyə sahib olması kimi də qəbul etmək düzgün deyil. Dünya siyasətində söz sahibi olmayan İravan başqalarının yanındaymış kimi görünməklə zaman-zaman nəyəsə nail olmağa, ən azından mövcudluğunu davam etdirməyə çalışır. 3 aya dəyişən siyasi xətt. Ötən ilin dekabr ayını xatırlayaq. Həmin vaxt Avropa İttifaqının Şərq Tərəfdaşlığı Samitində iştirak üçün Brüsselə səfər edən Azərbaycan, Ermənistan və Gürcüstan rəhbərləri NATO-nun mənzil qərargahına dəvət olunublar. Təbii ki, uğurlu və balanslı xarici siyasət yürüdən Azərbaycan lideri bu təklifi qəbul etdi. NATO-nun Brüsseldəki mənzil qərargahında Prezident İlham Əliyev və Baş katib Jens Stoltenberg arasında görüş keçirildi. Azərbaycan Prezidenti NATO-nun ali orqanı olan Şimali Atlantika Şurasında çıxış etdi. Burada çıxış edən NATO-ya üzv dövlətlərin daimi nümayəndələri tərəfindən Azərbaycanın rəhbər tutduğu siyasi xətt həmçinin hərbiçilərimizin Əfqanistandakı sülhməramlı missiyadakı iştirakını yüksək qiymətləndirdi. Elə Gürcüstan rəhbərliyi də NATO-nun dəvətini qəbul etdi və müvafiq görüşlər keçirildi. Həmin vaxt özünü Rusiyanın vasalı kimi təhlükəsiz şəraitdə hiss edən Ermənistan rəhbərliyi isə NATO-nun dəvəti barədə düşünmək belə istəmədi. Desək, yanılmarıq. İravanın bu Rusiya pərəs mövqeyi isə ənənəvi olaraq çox çəkmədi. Bunun tamamilə əks istiqamətdə dəyişməsi üçün ermənilərə cəmi 3 ay kifayət etdi. Dekabrda Rusiyayı yaltaqlanmaq xatirinə NATO-ya tərəf baxmayan Ermənistan artıq martda elə həmin NATO-ya yarınmaq üçün bütün vasitələrə əl atır. Rusiya ordusunun uğursuzluğu fonunda ermənilərin alovlanan qərb sevgisi. Üstəlik artıq Rusiya onu zərrə qədər də maraqlandırmır. Ermənistanın illərdir dəyişilməz xətt olan riyakarlığı və satqınlığı indi bir andaca mütəfiqlərini xırd etməyə, dostlarını arxadan vurmağa lazım olanda düşməni kimi görməyə imkan verir. Odur ki, Ermənistan Xarici İşlər Nazirliyinin rəhbəri Ararat Mirzoyanın gürcü həmkarı ilə bu günlərdə baş tutan telefon danışığının arxasında dayanan əsl planları sezmək çətin deyil. Ermənistan hər nə qədər xəyanətdə və riyakarlıqda peşəkar olsa da siyasi arenada bir o qədər ikiyüzlülükləri ifşa edən və açıq şəkildə ortaya qoyan bir platformadır. İlk növbədə Ermənistan Gürcüstanla yaxınlaşmaq adı altında qərbə mesaj göndərməyə cəhd edir. Mesajın əsas məramı isə Rusiyanın vasallığından imtina etdiyini və qərbə meyil saldığını bəyan etməkdir. Əslində, Rusiyanın Ukraynadakı döyüşlərdə uğur qazana bilməməsi
ərazisi erməniləri qərbə doğru sürükləyən əsas parametrdir. İravan qərbdən təzyiq və ağır sanksiyalar altındakı Rusiyanın daha çoxunu qopara biləcəyinə inanır. Qərb və Rusiya bütün parametrlər üzrə bir-birinə ziddiyyət təşkil etsələr də, Ermənistan üçün bu iki variant arasında seçim etmək və həmin seçimi dəyişmək çox sadə bir prosesə çevrilir. Siyasətinin əsas vəzifəsi özünə güclü ağa, himayədar tapmaq. Maksimum yaltaqlıq nümayiş etdirərək öz ağasından mümkün qədər nələrsə qoparmaq olan Ermənistan düşünmədən seçimini Qərbin və Rusiyanın xeyrinə dəyişə bilər. Görünür, Ermənistan rəhbərliyi artıq Qərbin ağışında daha çox qazanacaq ideyasından iki əli yapışıb. Bu inamı rəhbər tutan bir Ermənistan üçün isə Rusiyanı satmaq, necə deyərlər, 2 vur 2-də. İnsafən deyək ki, ermənilər hətta xəyanət edərkən belə digər variantlara növbəti kəskin dəyişikliklərə hazırlıq edirlər. Məsələn, Ermənistanın paytaxtı və digər bölgələrində keçirilən Rusiyanın başlatdığı müharibəyə dəstək aksiyaları məhz bu riyakarcasına hazırlığın bir parçasıdır. Burada məqsəd hər ehtimala qarşı Rusiya üçün ayaq yerə qoymaqdır. Ermənilər nə qədər Qərb üçün dost görünsələr də onların arxasınca çevirdikləri işlər sadəcə aksiyalarla bitmir. Ermənistanın Suriyadan gələn mövzular üçün təlim düşərgəsinə çevrilməsi qondarma rejimin əli ilə Ukraynada Donetsk Xalq Respublikası və Lenirə yardımlar göstərilməsi də diqqətdə saxlanılmalı məqamlardır. Davamlı olaraq öz ağasını dəyişən Ermənistan həm də bu silsiləni pozmayaraq müntəzəm sürətdə özünə seçdiyi ağalarla xəyanət edir. Bugün Qərblə yaltaqlanmağa cəhd etsə də arxasınca atdığı addımları artıq qeyd etdik.